Salam dəyərli izləyicilərimiz. Bugünkü podkastımızın qonağı Elxan bəy Əzizovdur. Xoş gəlmisiniz Elxan bəy. Salam. Gəlin ilk öncə sizi tanıyaq. Tamaşaçılarımıza bildirərdiniz. Elxan bəy Əzizov kimdir? Salam, təşəkkür edirəm. Mən Elxan Əzizov, özüm Vəkillər Kollegiyasının üzvüyəm, Medlex Vəkil Bürosunun direktoruyam. Uzun müddətdir ki, yəni 20 ildən artıq müddətdir ki, mən əsasən tibb hüququ üzrə məşğul olan hüquqşünaslardanam. Hal-hazırda bizim əsas fəaliyyətlərimiz tibb müəssisələrinə, həkimlərimizə, bu sahədə çalışan digər işçilərə hüquqi dəstəyin və hüquqi xidmətin göstərilməsindən ibarətdir. Uzun müddətdir mənim fəaliyyətimdə 2006-cı ildən başlayaraq da hətta 2005-ci ilin sonlarından başlayaraq mən əsasən səhiyyə idarə edilməsi, səhiyyənin təşkili məsələləri üzrə hüquqi təminat xidmətləri göstərmişəm. Özüm uzun müddət Səhiyyə Nazirliyində çalışmışam. Səhiyyənin təşkil məsələlərindən, hüquqi tənzimlənməsindən bağlı olan məsələlərin fəal iştirak eləmişəm. Bir müddət tibbi sosial ekspertiza sahəsində çalışmışam, oranın idarə edilməsində çalışmışam. Əlillərin hüquqlarının təmin edilməsi sahəsində fəaliyyətim olub. Son 3 ildə artıq mən müstəqil olaraq vəkil kimi fəaliyyət göstərirəm və müxtəlif sahələrdə xidmətlərimiz, ənənəvi hüquq sahələri üzrə xidmət göstərməyimizdən yanaşı, bu deyək ki, əmək hüququ olsun, əsasən bizdə inzibat, icraatla bağlı olan, kommersiya məsələlərlə bağlı, təbii ki, bizim ənənəvi əvəzən göstərdiyimiz sahələrdir, ixtisaslaşdığımız. Amma bir də ən vacib ixtisaslaşdığımız və fərqimiz digər vəkillərdən odur ki, biz peşəkarcasına tibb hüququ üzrə hüquqi dəstək göstəririk. Mükəmməl. Bildiyimiz qədərilə tibb hüququnda yeniliklər etmişsiniz və zənnimcə bu mənə maraqlı olduğu qədər zənnimcə izləyicilərimizə çox maraqlıdır. Çox istəyərəm ki, bununla bağlı da bizi məlumatlandırasınız. Deməli, yenilik nədən ibarətdir? Bildiyiniz kimi, ümumiyyətlə, həkimlər son zamanlar, insanlar, amma onu mən maarifləndirmək kimi də dəyərləndirirəm. Həm də eyni zamanda istər-istəməz biraz bu həkim-pasiyent münasibətlərində çoxlu dəyişikliklər də baş verir. Pasiyentlərin həkimlərə yanaşması, tələblərin artması və ümumiyyətlə xidmətlərin çeşidinin çoxalması eyni zamanda yaxşı tərəflərindən olmasından bərabər müəyyən mübahisələrə, tez-tez hər hansı bir anlaşılmazlıqlara da səbəb olur. Bu zaman bu pasiyentin həkimə sual verməsi, nəyisə aydınlaşdırmaq normal haldır. Təbii ki, həkim də ona ətraflı məlumat verməlidir. Məsələn, digər sahələrdən fərqli olaraq bu xidmət növləri də göstəriləndə pasiyentlərdən məlumatlandırılmış razılıq deyilən bir şey var. O alınmalıdır pasiyentlərdən. Amma bəzən görürsən ki, bundan kifayətlənmir. Həmən mübahisə, həmən suallar bir mübahisəyə çevrilə bilir. Bu mübahisələrlə də təbii ki, artıq yarananda peşəkarcasına məktub olmaq lazımdır. Və mən də hətta deyərdim ki, bunu artıq neytral tərəf, yəni bu işi bilən neytral şəxslər tərəfindən bu işi görməsi daha məqbul sayılır. Çünki istər-istər pasiyentin özünün bir maraqları var, həkim də çalışır, özünü müdafiə eləsin. Bu baxımdan biz hüquq xidməti göstərməyə başlamışıq və bundan əvvəl də var idi. Sadəcə biraz onu təkmilləşdirmişik. Təminatlı hüquq xidmətinə başlamışıq artıq. Nədən ibarət təminatlı hüquq xidməti? Biz əsasən düzdür, cərrahi profilli həkimlərdən işləməyə başlamışıq. Digər həkimlərdən müraciət edə bilər. Sadəcə nəyə görə bu sahədə? Bu daha çox mübahisəli problemlə ağır sahədir. Ona görə o sahədə hal-hazırda başlamaq göstərməyə bu xidməti göstərir ki, həkimlər problem yarandıqda deməli, bir problem yarandıqda həkim öz işindən ayrılmamalı. Təbii ki, öz işindən ayrılanda onun psixo-emosional durumu da dəyişilir, işin nəticələrinə də təsir edir. Ona görə artıq dediyim kimi, o sual-cavab bir mübahisəyə çevrildikdə bundan biz peşəkarcasına məşğul oluruq. Həkimlər bizdən hansı həkimlər ki, branşalara xidmət göstərir, 24 saat ərzində istənilən fəaliyyətinlə bağlı olan yaranan sualı mübahisəyə biz qoşulub, bizim komandamız qoşulur, hüquqi dəstək göstərilir. Məhkəmədən kənar belə deyək ki, məsələlər həll oluna bilirsə, istintaqdan yerində həll olunur. Olunmayanda bəzən görsən ki, artıq müraciət olunur hüquq mühafizə orqanlarına,
digər məhkəməyə və digər qurumlara müraciət edəndə biz bu qurumlarda da peşkarcasına həkimləri təmsil edib hüquqlarını müdafiə etmə imkanımız var. Bu bizdən işləyən həkimlərə fərqi nədir? Bizdən işləyən həkimlər bunlar tam ödənişli şəkildə göstərilir. Və ən belə deyək, maraqlı məqamlardan və fərqli məqamlardan biri odur ki, biz hətta bu işin uğursuzluq nəticəsində olsa, hər hansı bir maddi məsuliyyətə səbəb olsa ki, cəlb olunsa ki, biz onun tam maddi məsuliyyətini özümüz qarşılanırıq. Yəni, onun tərəfindən hər hansı bir xəstəyə ödəniləcək, pasiyentə ödəniləcək məbləği da biz qarşılanırıq. İlxan bəy, bəs təminatlı hüquq xidməti nə demək? Deməli, klassik formada xidmət göstərilərkən istənilən xidmət alınır, ona bir məbləğdə ödəniş olunur və həmin nəticəsindən asılı olmayaraq xidmət sifariş edilmiş şəxs həmin xidmətlərdən faydalanır. Amma təminatlının fərqi ondan ibarətdir ki, bu xidmətlərin nəticəsində belə əgər hər hansı bir uğursuzluğa düçar olursa şəxs, yəni sifarişçi, bu uğursuzluğu, yəni mülki qaydada məsuliyyətə deyək ki, səbəb olsa, hər hansı maddi onun üzərində öhdəliklər qoyulursa, deyək ki, kompensasiya verməli olursa, həmin xidmət alan şəxs, həkim, kiməsə bundan bağlı mənəvi zərəri ödəməli olursa, o bizim xidmətdən irəli gəldiyi üçün biz tam şəkildə onu xərclərini ödəmiş olur. O zaman sonuncu sualım İlxan bəy, artıq sizi yormayacağım. Bu xidmətlərə nələr daxildir? Xidmətlər, biz çalışmışıq ki, bu məsələdə A-dan Z-yə qədər hər bir məsələni əhatə eləyək. İlkin olaraq bizdən əməkdaşlıq edən həkimlərin fəaliyyəti hüquq ekspertiz olunur. Onun fəaliyyətində hər hansı bir boşluqlar varsa, hüquq cəhətdən çatışmazlıqlar varsa, onları tövsiyələr veririk, onlar aradan qaldırılmasına köməklik edirik. Rəsmi sənədlərin tərtibatında nümunəvi sənədlər hazırlayıb veririk. Sənədlərin tərtib olunmasında onlara hüquqi dəstək göstərilir. Pasiyentlərlə münasibətlərin formalaşdırılması, onlardan danışıqlar, onlardan sənədlərin rəsmiləşdirilməsi hansı qaydalardır, onlar izah olunur. Onunla yanaşı həkimlə işləyən eyni zamanda öz işçiləri ilə bəzən həmin həkimin öz komandası olur ki, bazıları digər belə texnik işçilər olsun, digər personal da aid olsun. Onların hər birindən həmin münasibətlərin qurulmasının qanun verin tələblərinin uyğunluğunu təmin edirik. Eyni zamanda bu baza ilkin olaraq başlanğıc bir xidmətlərdir. Bundan əlavə olaraq fəaliyyəti dövründə hər hansı bir sual yaranırsa, fəaliyyətindən dolayısı hər hansı bir sualla üz-üzə qalırsa, onu biz hüquq cavablandırılmasını köməklik edirik. Bir pasiyent narazılığı yaranıbda bir mübahisəli hala çevrilibdir. İlkin olaraq təbii ki, o mübahisəyə çevrilməsinin qarşısını alır və əgər artıq mübahisəyə çevrilibsə, o şəhid artıq deyək ki, hüquq mühafizə orqanından, istintaq orqanından icraatındadırsa və yaxud da məhkəmənin icraatındadırsa, biz orada tam hüquqi dəstək veririk, vəkil xidmətini göstəririk. Bununla bağlı rəsmiləşmə işlərinin hər hansı bir forma tam sona qədər deyək ki, bağış əldə edilməsində, müsbət nəticələrin əldə olunmasında istənilən xidmətləri göstərməyə biz təmin edirik. Və sonda təminatlıq hissəsi də ondan ibarətdir ki, uğursuzluq olsa belə nəticədə üzülməsən həkimlərimiz biz o uğursuzluğu bizim tərəfimizdən qarşılıq. Bu bizim biraz səs ucadan da səslənməsini istəmirdim, amma doğrudan da fərqimiz onda ki, biz öz göstərdiyimiz xidmətdə tam şəkildə həmlədik. İlxan bəy, çox təşəkkür edirəm podkastımızın bugünkü qonağı olduğunuz üçün. Yeniliklərinizlə bağlı bizi maarifləndirdiyiniz üçün. Əminəm ki, bu podkastımız həkimlərimizə, izləyicilərimizə çox maraqlı olacaq. Mən də sizə təşəkkür. Çox sağ olun.